2014-cü ilin iyulun 11-də Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcər rayonunda öz ata-baba yurdlarını ziyaret etmək istəyərkən Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülüb. Azərbaycan vətəndaşı Həsən Həsənov isə öldürülüb. İşğal altındakı Dağlıq Qarabağda Dilqəm Əsgərov və Şahbaz Quliyev üzərində heç bir hüquqi əsası olmayan qanunsuz məhkəmə qurulub. Qondarma məhkəmənin qərarı ilə Dilqəm Əsgərov ömürlük, Şahbaz Quliyev isə 22 il müddətinə azadlıqdan məhrum edilmə cəzasına məhkum olunub. Sabiq deputat Qarabağ qazisi Ümid Partiyasının sədri İqbal Ağazadə hesab edir ki, Azərbaycan antiterror əməliyyatları həyata keçirməklə Dilqəm Əsgərov və Şahbaz Quliyevi girovluqdan azad edə bilər. Buna beynəlxalq hüquq belə əsas verir. İlk növbədə onu qeyd edeyim ki, bəli, mən Dilqəm və Şahbazın hüquqlarını müdafiə üçün öz vəkilliyimi, vəkillik xidmətimi hökumətə təqdim etdim və dedim ki, beynəlxalq təşkilatlarla danışılsın, xüsusilə ATƏT-in Minsk qrupu və həmsədr olan dövlətlərlə vətəndaşın, istənilən vətəndaşın, hətta ən qatı cinayətkarın belə, terrorçunun belə özünü müdafiə hüquqları var. Dilqəm və Şahbaz isə nə terrorçudur, nə cinayətkardır. Onların hüquqlarını müdafiə, onların doğal haqlarıdır. Və icazə verin, onların hüquqlarını müdafiə üçün Azərbaycandan da vəkil geçsin. Və daha çox burada siyasi məsələlər olduğuna görə, məhz bir siyasətçi kimi, həm də bir hüquqşünas kimi, mən onun hüquqlarını müdafiə edim. Təəssüf ki, buna müsbət yanaşan olmadı və bu istiqamətdə dəstək verən olmadı. Mən isə bilirəm ki, Dilqəm və Şahbazın hüquqları məhkəmədə ciddi şəkildə müdafiə olunmuş olsaydı və onun siyasi tərəfləri, baş verən hadisələr ciddi şəkildə təhlil olunsaydı orada, məhkəmə çıxışları olsaydı, vəkil çıxışları, son sözlərdə bunlar deyilmiş olsaydı, indi beynəlxalq təşkilatların diqqətini cəlb etmək daha rahat olardı və onların beynəlxalq təşkilatlar vasitəsindən azadlığına nail olmaq işi sürətlənərdi. Təəssüf ki, bunu edə bilmədik. İndi Azərbaycan hökuməti beynəlxalq təşkilatlar qarşısında ciddi məsələ qaldırmalıdır. Hər tədbirdə məsələ qaldırmalıdır, hər yerdə məsələ qaldırmalıdır və olmayacağı təqdirdə hətta qısa əməliyyatlarla da demək, hədələməyi bacarmalıdır. Bilirsiniz ki, hər bir ölkə öz vətəndaşlarına sahib çıxır. Dilqəm və Şahbaz Azərbaycan Respublikasının vətəndaşlarıdır. Azərbaycan tərəfi bir düşünsün ki, orada girovluqda saxlanılan bu iki Azərbaycan vətəndaşını hətta qarşı tərəf gücündən istifadə edib və baxımsızlıqdan o cümlədən də beynəlxalq təşkilatların da laqeydliyindən istifadə edərək buraxmırlarsa, Azərbaycan hətta onların azad edilməsi üçün hərbi antiterror əməliyyatlarının keçirilməsini də planlaşdıra bilər. Antiterror əməliyyatlarının keçirilməsi Azərbaycanın doğal haqqıdır. Çünki iki Azərbaycan vətəndaşı dünyanın tanımadığı, dünyanın qeyri-qanuni və qeyri-legitimi elan etdiyi bir rejim tərəfindən girov saxlanılır. Əgər iki Azərbaycan vətəndaşı girov saxlanılırsa, o iki Azərbaycan vətəndaşının girovluqdan azad olunması məsuliyyəti Azərbaycanın üzərindədir, hüquq da Azərbaycanın tərəfindədir. Azərbaycan antiterror əməliyyatı keçirməklə o iki nəfərin azad olunması ilə bağlı həm də torpaqların işğaldan azad olunması planını ən azı beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Mən demirəm ki, dərhal bu planlar həyata keçirir, amma Azərbaycan ən azı bu məsələlərdə ciddi mövqe qoymalıdır və beynəlxalq təşkilatlarda ATƏT-in Minsk qrupunun dövlətləri də, həmsədr olan dövlətləri də, o cümlədən ATƏT-in Minsk qrupunun üzvləri də bu barədə Azərbaycanın israrlı mövqeyi olarsa, ən azı girovların geri qaytarılması istiqamətində addım atmış olarlar.